Yeni ev və yaxud obyektlərin elektrik şəbəkəsinə qoşulması işi artıq asanlaşıb. Bunun üçün ayrı-ayrı müəssisələrə müraciət etməyə ehtiyac yoxdur. Azərişıq Açıq Səhmdar Cəmiyyəti yeni elektron xidmət portalı yaradıb. Nəzərə alsaq ki, ay ərzində elektrik şəbəkəsinə qoşulmaq üçün 4000-dən çox müraciət daxil olur. Pandemiya dövründə ünsiyyəti minimuma endirmək üçün xidmətlərin elektronlaşdırılması xüsusi əhəmiyyət kəsb edir. Həm də ki, vətəndaşları çətinə salmır. Bəs portaldan necə istifadə edəcəyik? Vətəndaş və ya sahibkar Azərişıq AS saytına daxil olaraq buradan elektron xidmətləri seçdikdən sonra Azərişıq AS-in elektron xidmətlərinə daxil olur. Əhali və kommersiya abonentlərinin elektrik şəbəkəsinə qoşulması üçün müraciət formasıdır. Deyək ki, kommersiya abonenti elektrik şəbəkəsinə qoşulmaq istəyir. Burada gördüyünüz kimi müraciət nömrəsi, işin icra müddəti seçilir. Daha sonra tələb olunan faz 1 və ya 3 fazlı fəaliyyət növü, kənd təsərrüfatı, sənaye və ticarət, tələb olunan gücü 5 kW-dan 150 kW-a qədər seçir. Sonra hesabla düyməsinə sıxdığı zaman məbləğ qeyd olunur. Daha sonra qoşulacaq obyektin çıxarışının reyestr və qeydiyyat nömrəsi sistemə daxil edilərək təsdiqlə düyməsi sıxılır. Təsdiqlə düyməsi sıxıldıqdan sonra əmlak xidmətləri bazasından çıxarışa dair məlumatlar alınır, koordinatlar alınır, xəritəyə Azərişıq AS-in GIS platformasına göndərilir və ən yaxın transformatora olan məsafə və transformator qeyd olunur. Daha sonra abonent telefon nömrəsini qeyd edərək göndər düyməsinə sıxır. Göndər düyməsinə sıxıldıqdan sonra ödəniş pəncərəsi açılır. Qoşulmaq istəyən sahibkar ödəniş etdikdən sonra artıq 20 və ya 10 gün müddətində iş icra olunur. Abonentə SMS bildiriş göndərilir işin icrası ilə bağlı. Texniki şərt, alqı-satqı müqaviləsi və qoşulma aktı abonentə link formasında SMS şəklində göndərilir. Xatırladım ki, bu xidmətdən tam istifadə qaydalarını öyrənmək istəyirsinizsə, Azərişıq Açıq Səhmdar Cəmiyyətinin saytında yerləşdirilən video təlimatdan yararlana bilərsiniz. Yəni, müraciətlər bildiyiniz kimi Nazirlər Kabineti müvafiq sərəncamından tənzimlənir və bu 400 metr məsafədə və 150 kW-a qədər olan qeyri-əhali, yəni kommersiya obyektləri, strukturları üçün mümkündür. Yəni, hal-hazırda bu xidmət üzərindən də, yəni elektron xidmət üzərindən də göstəriləcək bu xidmətin 400 metr məsafə əhatəsində olması və 150 kW-dan aşağı olması vacibdir. Qalib Həmidovun sözlərinə görə Azərişıq Açıq Səhmdar Cəmiyyəti bütün xidmətlərin tam elektronlaşdırılması sahəsində işlərini sürətlə davam etdirir.